BP şirkəti 2019-cu ildə Azərbaycanda neft-qaz yataqlarında yeni buruqların qazılmasını planlaşdırıb. Şirkətin Azərbaycan, Gürcüstan və Türkiyə regionu üzrə əlaqələr, xarici işlər və strategiya üzrə vitse-prezidenti Bəxtiyar Aslanbəyli Real TV-yə müsahibəsində bu buruqların kəşfiyyat xarakterli olacağını bildirdi. Bu layihələrdən birincisi, qeyd etmək istədiyim birinci layihə, Abşeron Yarımadasının dayaz sulu hissəsi, SWOP adlandırdığımız layihədir. Bu layihə bilirsiniz ki, Abşeron Yarımadasının cənub hissəsində suyun dərinliyi 3-8 metr olan hissələri əhatə edir və bu sahə üzrə artıq seismik göstəricilər təhlil edilib və gələn il üçün 2 kəşfiyyat quyusunun qazılması nəzərdə tutulur. Ümumilikdə bu sahədə 3 kəşfiyyat quyusu olacaq, onlardan ikisi 2019-cu ildə, biri isə 2020-ci ilə təsadüf planlaşdırılır. Eyni zamanda 2019-cu ildə Şəfəq Asiman yatağı üzrə də bir kəşfiyyat quyusunun qazılması nəzərdə tutulub və bu kəşfiyyat quyusunun qazıldıqdan sonra əldə edilmiş nəticələrdən asılı olaraq artıq hasilat proqramı müəyyən ediləcəkdir. Və nəhayət, dördüncü kəşfiyyat quyusu, planlaşılan dördüncü kəşfiyyat quyusu Quruda Qobustan sahəsi ərazisində baş verəcəkdir. Quruda qazılacaq Qobustan buruğu ilə Azərbaycanda ilkə imza atacaqlarını qeyd edən vitse-prezident gələcək planların bununla da yekunlaşmayacağını dedi. 19-cu il üçün bizim gözlədiyimiz vacib əlamətdar hadisələrdən biri də Azərçay Günəşli yatağının müddətini uzadıldıqdan sonra 2050-ci ilə qədər müddət uzadıldıqdan sonra orada yeni bir platformanın, ES platformasının potensial olaraq tikilməsidir ki, bu hasilatın sabit saxlanılması üçün çox əhəmiyyətli, ciddi şəkildə əhəmiyyətli var. Son zamanlar neftin qiymətindəki qeyri-stabilliyin BP şirkətinə təsirinə gəlincə əlbəttə ki, bazarda qiymətləri, neft qiymətlərinin oynanması istərsəmiz bütün neft şirkətlərinə, o cümlədən də beynəlxalq neft şirkətlərinə ciddi şəkildə təsir edir. Amma bu təsirin minimallaşdırılması üçün şirkət kifayət qədər aktiv fəaliyyət planı hazırlayıb və müxtəlif qiymət ssenarilərində fəaliyyətin davamlı və stabil qalması üçün şirkət kifayət qədər optimallaşdırma və effektivliyin artırılması və xərclərin azalması istiqamətində ciddi fəaliyyət göstərir. Bir şey isə dəqiq deyə bilərəm ki, neftin qiymətinin asılı olmadan BP-nin Azərbaycandakı layihələri uğurla həyata keçirilir. Hətta neft qiymətlərinin həddən ziyadə ciddi şəkildə aşağı düşdüyü dövrlərdə Şahdəniz 2 layihəsi üzrə investisiyalar fasiləsiz şəkildə yerinə yetirildi həm BP həm tərəfdaşları tərəfindən və Şahdəniz 2 layihəsi çox uğurlu şəkildə həyata keçirildi. Və Azərçay Günəşli yatağının da 2050-ci ilə qədər uzadılması, Şahdəniz yatağının da çay yatağı üzrə sazişində 2048-ci ilə qədər uzadılması BP şirkətinin Azərbaycandakı fəaliyyətinin ən azı 2050-ci ilə qədər, yəni bu əsrin ortalarına qədər davam edəcəyindən xəbər verir. Şirkətin istehsalat planlarına gəldikdə hazırda Azərçıraq Günəşlidə sutka ərzində ortalama istehsal 588 min baril neft təşkil edir. Şahdəniz yatağında isə istehsal olunan qazın həcmi 48 milyon kubmetrdir. Növbəti il ərzində də ölkənin ən böyük yataqlarında istehsal həcminin bu ilki səviyyə uyğun saxlanılması nəzərdə tutulub.